Əcdaha basını, göz bəbəyini sim qoruyun, sabaha qədər bir xəlvət yerdə gizlədin, sabah axşam saat 7 ilə 8 arasında sizə zəng olacaq, telefonun yanında ölüm olun. Bu haqda milisiyə məlumat versəz, eviniz yandırılacaq. Dəhşət! Özünüz öldürüləcək! Həyat yoldasınız, başqa adama ələ veriləcək. Nəni şuarı? Qısqır dağa dəhsət. Niyə qısqırmırsan dəhsət? Mənim ölməyimi istəyirsən? Evinin yandırılmağını istəyirsən? Başqasına ələ gedmək istəyirsən? Şaturqonu xoşvuydu zamir. Atıqı maqarız, qoxayət de. Bəndi dəsəm Allah. Git gör günlə, ağırda nə yazıb ki? Sizə deyiləcək. Vaxta aşağıda yazılmış ünvana gəlməlisiniz.